Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 2 otağa düzəlmə mənzili təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Bakı-Sumqayıt yolunun kənarında yerləşir. Mətənət A şirkəti ilə üz-üzə. Ümumi sahəsi 50 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəldilib. Sol tərəfdə mənzilin sanitar qovşağıdır. Mənzil yeni təmirdən çıxıb, yaşayış olmayıb. Bura mənzilin yataq otağıdır. Altı mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Ümumi sahəsi 50 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəldilib. Zal mətbəx bir yerdədir, studiya tiplidir. Bina tam yaşayışlı binadır. Qaz, su, işıq daimidir. Geniş balkonu var mənzilin. Sənədi intiqaya məxsus müqavilə sənədidir. Mənzilin ilkin qiyməti 41.000 manatdır. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrələ əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.